Mən onu da təklif eləyərdim ki, özləri otursunlar, hamısı hökumət də, Milli Məclisin üzvləri də hamısı 300 manat maaşa və desinlər ki, bu 300 manat maaş çox yaxşı maaşdır, buna yaşamaq olar. Özləri nümunəni göstərsinlər və keçsinlər. Və başqa hansı dolayısı yollardan da pul da qazanmasınlar. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdə mən Şamı Emin sizinləyəm. Bugünkü qonağım isə Turan İnformasiya Agentliyinin direktoru Mehman Əliyevdir. Mehman müəllim, xoş gördük sizi. Çox sağ olun, sağ olun, Elkin, xoş gördüm. Təşəkkür edirəm, Mehman müəllim. Mehman müəllim, yəqin ki, məlumatınız var. Bu günlərdə açıqlanıb ki, Bidenin təşəbbüsü ilə dekabrın 9-10-da demokratiya zirvəsi keçiriləcək. Bu zirvədə hansı ölkələr iştirak edəcək, onların siyasi açıqlanıbdır. Azərbaycan və Türkiyə bu zirvəyə dəvət olunmayıb. Sizcə bu qərar obyektivdir, yoxsa necə? Azərbaycan yəni bu demokratiya zirvəsinə dəvət olunmağı haqq edirdimi? Açıqdan mən siyahı ilə tanış deyiləm, bilmirəm orada hansı dövlətlər var, məsələn ki, üzləşdirmək olar. Amma ümumiyyətlə Azərbaycanla bağlı biz desək, Azərbaycanda demokratiyanın vəziyyəti kifayət qədər azınlanmadır. Azad seçkilər keçirilmir, çünki bu azad seçki prosesi bu bir növrədir. Siyasi sisteminin və münasibətlərin bir növrəsidir azad seçkilərin keçirilməsi. Bizdə azad seçkilər yoxdur, keçirilmir. İnsan haqları tapdanılır, yəni insanlar özünü müdafiə edə bilmir. İnsanlar üstünə hüquq mühafizə orqanları demək var ki, nəzarət edir, baskı edir. İnsanlar izlənilir, qulaqlanılır, nə bilim nə. Yəni, tam total bir təzyiq altındadır. Hətta hökumət çıxarılan qərarları, məsələn, götürsək, son tarifləri götürsək, aksizləri götürsək, hökumət necə istəyir, nə istəyir, qəbul edir, cəmiyyətlə bir savaşma yoxdur, cəmiyyət sarmamazdır, yəni, yoxsulluq baş alıb gedir, problemlər çox böyükdür, çox geniş bir problemlər var, söz zadlığı tapdalınır, media dövlətin nəzarəti altındadır. Yəni, bütün aspektləri götürəndə çox ciddi bir problemlər var. Ona görə də yanaşma, belə bir yanaşma mən hesab edirəm ki, təcrübəli deyil, onu gözləmək lazımdır. Mehman müəllim, siz bəzi məqamlara toxundunuz. Konkret bilmək istəyərdim, siyasi partiyalara, QHT-lərə, media münasibətdə demokratik prinsiplər əməl olunur mu? Əlbəttə olunur. Mən öncə dedim və təsdiq edirəm ki, nə hökumət təşkilatları, nə də media münasibət, yəni normal münasibət. Mən hələ demirəm ki, dövlət himayə eləməlidir, nəsə kömək eləməlidir, lazım deyil, onların kömək bizə lazım deyil. Bizdə işləri olmasın, yəni biz kifayət edir. Yəni hakimiyyət müdaxilə eləməməlidir bu media fəaliyyətinə. O qanunla tənzimlənir, etik və peşə əxlaqı normalarla tənzimlənir, yəni buna ehtiyac yoxdur. Əslində, hakimiyyət hər cür şərait yaratmalıdır ki, biznes subyektlər kimi, necə başqa sahələrdə də belə olmalıdır, şərait yaratmalıdır ki, çiçəklənsinlər, işləsinlər, inkişaf eləsinlər, müstəqil olsunlar, keyfiyyətli olsunlar, məsuliyyətli olsunlar və s. Yəni, hakimiyyət bunu eləmir. Əksinə, hakimiyyət baskı edir ki, mütləq mənim dediyim kimi oturdur, mənim dediyim kimi danış, onu de, bunu demə, dirijorluq edir. Yəni, bu vəziyyətdir. Ona görə də Azərbaycanda sorladığı anlayışı ümumiyyətlə mediada yoxdur. Bir dənə sosial şəbəkənin hesabına biz nəsə görürük və bugünkü gündə əslində elə əsas informasiya məkanı oradadır. O ki, qaldı QHT sektoru. QHT sektorunda da 12-ci ildən sonra əsasən 14-dən başlayaraq tam iflas vəziyyətindədir QHT sektoru. Və QHT sektorun ümumiyyətlə dövlət idarəçiliyində əməkdaşlıqda biz yerini görmürük və mən öncə dedim də əslində hər bir qərar qəbul olunanda, çox ciddi qərarlar qəbul olunanda məhz vətəndaş cəmiyyətinin nümayəndələri ilə bu müzakirələr getməlidir. Məsələn deyək də, onlar cəlb olunmalıdır proseslərə, qərarların qəbul olunmasına, işlənməsinə və nəzarət olunmasına. Yoxdur bu proses. Amma bilirsiniz ki, partiyalara bir neçə partiya daha doğrusu ofisinə təmin olunub, bir neçə qəzet hökumət dəstəyi ilə dərc olunub. Bunu da hakimiyyət dairələri həm müxalifətlə çox yüksək münasibət kimi sərgiləyir, mediyada eyni zamanda bir hörmətlə yanaşıldığını göstərir. Yox, bu yalandır. Bu yenə də medianı ya əmən o siyasi partiyaları yenə də nəzarətdə saxlamaq. Çünki əslində hakimiyyət partiyalara işinə verməməlidir və şərait yaratmamalıdır.
Əslində, hər bir vətəndaş istədiyi partiyanın üzvü olmalıdır. O da bilər, biznes adamı, iş adamları, onlar o partiya maliyyə dəstəyi verə bilərlər. Yəni, onların haqqıdır, heç kəs buna qadağa eləmir və s. Bizdə bu yoxdur. Hər hansı bir biznes adamı, hansı bir partiya, nəsə, hakimiyyətin xoşuna gəlmədiyi bir quruma vəsait verə bilərmi? Onun üzvü ola bilərmi? Mümkün deyil Azərbaycanda. Ona görə də bizdə idarə olunan siyasi sistemdir və informasiya sistemi idarə olunandır. Hakimiyyət tərəfindən idarə edilir və bu bir deyək, qayğı kimi təqdim olunur. Qayğı deyil bu nəzərətdir. Mehman müəllim, bahalaşmadan insanların, əhalinin yoxsullaşmasından söz açdınız. Hakimiyyət isə bunun əksini deyir. Bilirsiniz ki, ehtiyac meyarı 170 manatdan 200 manata, yaşayış minimumu isə 196 manatdan 205 manata qaldırıldı. Bugün yayılan məlumata görə isə minimum yaşayış haqqı 300 manata qaldırılır. Yəni, hökumət tərəfindən görülən bu tədbirlər bahalaşmaya adekvat cavab verir mi sizcə? Hakimiyyətin bütün addımları birbaşa bir tərəfdən bağışma aparır. Bilirsiniz, bağışma da o qədər böyük problem deyil, olsun bağışma. Amma əsas məsələ odur ki, insanlar nə qazanır? Onlar hansı maaşları alır? Və bugünkü gündə deyək ki, insanın öz tələbatını ödəmək üçün, öz ailəsinin tələbatını ödəmək üçün onun qazandığı vəsaitlər ona bəs eləyirmi? Deyək ki, burada daxil təkcə yemək deyil, paltar və s. Burada tibbi xidmətlər var, bəli, xəstəliklər, başqa məsələlər var, xeyli məsələlər var. Bu qanun eləyirmi? Yox. Mən onda təklif eləyərdim ki, özləri otursunlar, hamısı hökumət də, Milli Məclisin üzvləri də hamısı 300 manat maaşa və desinlər ki, bu 300 manat maaş çox yaxşı maaşdır, buna yaşamaq olar. Özləri nümunəni göstərsinlər və keçsinlər və başqa hansı dolayısı yollardan da pul da qazanmasınlar. Və onda biz baxarıq, görərik ki, onlar bu qanı eləyir ya qanı eləmir. Bax, bu yaxşı olardı nümunə kimi. Elə Milli Məclisdən söz saldınız, Mehman müəllim. Bugünlərdə bilirsiniz ki, Virtual Azok saytı belə bir məlumat yayıb ki, Böyük Britaniyanın Cinayətkarlıqla Mübarizə Agentliyi deputat Cavanşir Feyzevin ailə üzvlərinə məxsus 20,5 milyon dolların çirkli pul olduğunla bağlı məhkəmə ediyyəsi qaldırıb və bugün onun vəkilinin də həmin sözü gedən saytda açıqlaması var idi ki, bu pullar artıq müəyyən olunur ki, çirkli pullar da dələduzluqla, çirkli yollarla qazanılıb. Sizcə Britaniyanın Westminster Mülkü Məhkəməsi bu iddianı təmin edəcək mi? Ümumiyyətlə, təmin edərsə deputatın mandat əlindən alınmalıdır mı? Mən hesab edirəm ki, əslində bu siyasi xarakter daşıyır Britaniya tərəfindən. Mən Britaniya tərəfindən soruşmaq lazımdır. Bəs bu yatırımlar olanda siz mən bilmirdiniz ki, bunlar qeyri-qanunludur, çirklidir. Azərbaycanda məsələn 90-cı, mən sizə deyim 95-96-cı illərdən başladı bu yatırımlar Britaniya uduzdurmağa və Britaniya hökuməti bunun üçün çox böyük şəraitlər yaratdı. Və Britaniya hökuməti o vaxtı bəyən bilmirdi ki, bizim məmurlar maaşları nə qədədir və bu nazirlər və s. Haradan da bu vəsaitlər ki, bunlar o boyuna əmvakar alırlar, pul yatırırlar. Yəni bunu soruşmaq mümkün deyildi. Niyə bu vaxta qədər Britaniya hökuməti buna susurdu? Ümumiyyətlə, belə baxsaq da xeyli bizdə bugün məmur var ki, Britaniyada onun vəsaitləri, əmvakarı, nə bilim nələri var. Yəni, əgər onlar səmimi desələr, onda bütün məsələləri qaldırmalıdır, etiraf eləməlidirlər ki, həmən bu yatırımları həyata keçirmək üçün şəraiti biz yaratdıq. Nə üçün yaradım var? Bu izah eləsinlər görə, niyə üçün bunu elədilər? Məsələn, mən Londonda olmuşam 96-cı ildə. Ora bir qrup onların toplantısı keçirdi orada. Nazirlər zatlar yığışırdılar. Məhli toplantıları vardı. Və orada mənə dedilər ki, mən onda onların qonağı idim hökumətin, Britaniyanın. Mənə dedilər ki, cənab Əliyev, siz artıq zavada aratmayacaqsınız, bəs burada fankestlər gəlir və s. Mən dedim ki, dedim bəzi şeylərə, amma bir şey, məndən soruşdular ki, deməli, nazirlərdən biri otelə gəlmədi, birbaşa deməli, sürdürdü maşını bir çox bahalı bir yerə mənzil. Və onda onun ailəsi orada yaşayırdı. Və o dedilər ki, bu yer çox bahalı yerdir. Onun maaşı nə qədərdir? Mən deyim, onun maaşı 50 dollardır. O demək olar ki, gündəlik orada həmən o mənzili saxlamaq üçün gündəlik onun qiyməti ən aşağısı 3000 dollar idi günü. Və ailə orada yaşayırdı artıq. Və başa düşürsün mü? Yəni siz bunu bilmirdiniz, siz bunları bilmirdiniz, siz bunları görmürdünüz. Nə oldu? İndi gözləriniz açıldı.
Yəni sizin sözünüzdən belə anlaşılır ki, Azərbaycan tərəfinin göstərişinlə Britaniya məhkəməsi bu iddianı qaldırıb. Britaniya yox, mən demirəm ki, Azərbaycan tapşırığı ilə. Britaniya hökuməti öz maraqları çərçivəsində bunu edir. Dünən maraqlar başqa idi, bugün maraqlar başqadır. Maraqlardan irəli gəlir. Bu prinsiplərdən irəli gəlmir. Prinsip var, prinsip. Çünki olmaz, oğrama, eləmə və s. Ancaq bu prinsiplər dəyişir. Sadəcə olaraq maraqdan. Bir maraq başqa idi, gətir yadsızdır. Bir maraq başqadır, əlindən al götür günə təzyiq elə. Başqa bir şey yox. Bu pulların çekili pullar olduğu təsdiqlənərsə, müsaadə olunması nə dərəcədə doğrudur? Azərbaycan hökuməti buna reaksiya verməlidirmi? Bu pullar Azərbaycan hökumətinə geri qaytarılmalı deyilmi? Azərbaycan hökuməti hamısı onlardandır. Hamısının orada vəsaitləri, hamısı xaricdədir. Cümbətür biz eşidirik, oradan buradan xeyli materiallar çıxır ki, bütün ölkələrdə var, yatırımları, qeyri-qanlı yatırımları var. Nəyə Azərbaycan hökuməti hansı məsələni qaldıracaq? Yəni Azərbaycan ümumiyyətli hakimiyyətinin vecinə demək ki, bu vəsaitlər ardınca gedib batacaq, qalacaq, ki var ölkə qayıtmalıdır. Məsələ sürsüzmü? Onlar onu məsələni qaldıra bilmir, çünki özləri hamısı o kəmin içindədir. Memur müəllim, bir məsələ ilə bağlı da fikrinizi almaq istərdim. Bilirsiniz ki, artıq 8 noyabr zəfər günü yaxınlaşır. Ötən bir il ərzində Azərbaycanın Qarabağla bağlı yürütdüyü siyasət, xarici siyasət sizi qanidirmi? Yəqin ki, 8 noyabr günü bir xalqa bir hesabat olacaq ki, bu il ərzində hansı işlər görülüb bu xarici siyasətdə? Nəticə olaraq, məsələn, deyək ki, bizim nəticə əldə eləmişik ki, torpaqlar azad eləmişik, bitirək yaxşıdır. Amma çox sürüşkən bir vəziyyət var. Siz özünüz də əvvəldən biz söhbətə başlayanda qeyd elədik ki, məsələn, Azərbaycanla Türkiyə dəvət olmuyor. Azərbaycanla Türkiyə, məsələn, dəhs təzyiq eləyirlər və s. Bizi Rusiya bağlayırlar. Məsələn, bu Pegasus məsələsində, bax, yenə də nizamlanma gedib, yenə də bax, biz bağlanırıq bu məsələlərə. Ona görə də çox belə sürüşkən bir durum var və mən hesab edirəm ki, Azərbaycan hakimiyyətinin səhvi ondan ibarətdir ki, onlar müharibənin qələbəni əldə edəndən sonra öz cəmiyyəti ilə dialoqa başlamalıdır. Bu fürsətdir. Yaxınlaşmaq, birlik yaratmaq. Çünki sən nə qədərsə hakimiyyətlə xalq arasında anlaşma varsa, əməkdaşlıq varsa, o qədər sən güclüsən, dayanaqlısan və s. Və sən çox şey eləyə bilərsən. Bunlar buna gedmədilər. Bunlar yenə də konfrontasiya deməli, istiqamətə götürüblər cəmiyyətdə. Yenə də ələ almaq, sığalmamaq, nə bilim, neynəmək. Yenə də valitorist qərarların verilməsi. Mən yenə də qeyd eləmək istəyirəm ki, xeyri 100 minlərlə, milyon insanların deyək ki, həyatına, sosial durumuna və s. demək o ki, təcavüz edirlər. Belə olmaz. Yəni, bilirsinizmi, hansı yolla bunlar gedir? Ekstensiv yolla ki, vergilər yolu ilə insanların cibindən nə varsa sormaq, götürmək. Bir də var ki, ikinci yol, sən bunu şərait yaradırsan, insanlar daha çox pul qazansınlar və daha çox vergi versinlər büdcəyə və s. Sən bunu eləyə bilmirsən və sən ən sadə primitiv yolla cəmaatın cibindən vəsaitləri uğrayıb çıxarır. Bəli, elə bu iki büdcədə dövlət kömürlük xəttinin daxil olmadı, bir də vergi xidmətindən daxil olmadı. Tam demək olar, büdcənin yarısı iki istiqamətdən formalaşır. Bəli, nə maşın istehsal edirsən, nə kompüter istehsal edirsən, heç nə istehsal eləmirsən və son olaraq yüksək rüsumlar qoyursan. Rüsumlar o vaxt qoyulur ki, daxili bazarı müdafiə eləmək üçün. Sən daxili bazarın nəyi müdafiə edirsən, heç nə istehsal eləmirsən. Və sən niyə belə edirsən ki, cəmaat getməlidir, iki qat qiymətlərə müəyyən əşyaları almalıdır və s. Niyə görə? Bax, başa saldı. Nəyə görə ki, sən iqtisadiyyatı düz qura bilmirsən ki, insanlar işləsin və vergilər versin və vergi iqtisadiyyatdan gəlir də. O, hansı bir, nə bilim, demək var ki, gəlir, nə bilim, nə vergisindən mi deyək ki, hansı bir başqa minnətlərdən formalaşmamalıdır axı bu. Yəni, rüsumları tədbiq eləməklə, yəni bu yüksək rüsumları o yolla iqtisadiyyatı düzəlməzlər. Yəni, normal şərait yaratmaq mümkün deyil. Əslində, bilirsiniz necə? Əgər insanların demək var ki, gəlirləri azalırsa, bu əslində gəlirin azalması. Demək ki, o daha az nəsə alacaq, daha az yemək alacaq, ərzaq, daha az paltar alacaq, daha az nə bilim. O da zəncirvari təsir edir əməl olu satıcılara, bəzərdə istisalçılara. Zəncirvari bu iqtisadiyyatı daha da çox çöktürür. Əksinə stimul vermək lazımdır ki, insanlar daha çox alsınlar, daha çox xərcləsinlər və s. Olsun ki, xərcləsinlər.
Elədir, bəli. Mehman müəllim, adətən insanlar daha çox müxalif meyilli düşünən insanlar bu problemlərin yaranmasında qeyd etdiyiniz problemlərin məmurların rolunu deyirlər ki, qaziləri, şəhid ailələrini incidənlər məmurlardır, icra başçılarıdır. Adətən prezidentin adını çəkmirlər. Yəni bu insanlar nə dərəcədə səmimidirlər? Bu ölkədə yaranmış problemlərin məsuliyyətini kim daşıyır ümumiyyətlə? Sistemdir. Bu hakimiyyətə ayrı-ayrılıqda baxmaq ki, bu sistemdir. Belə məsələlər var ki, orada biz deyə bilərik ki, məsələn deyək də, prezidentin və müəyyən bir hakimiyyətdə olan qrup məmurla kimlərdənsə baxışları ya mövqeyləri fərqlənə bilir. Məsələn deyək də, biz deyək. Bu reallıqdır. Ona görə də bəzi məmurlar və s. işdən kənarlaşdırılır, işdən çıxarılır. Bunu biz görürük. Amma bütövlükdə sistemə baxanda, həmən o rüsumları tətbiq eləyəndə və s. buna axı kim təsdiq edir prezidentin birbaşa qərarı əsasında baş verir. Yəni, onsuz heç nə baş verir. Ona görə də bu kollektiv bir məsuliyyətdir. O cümlədə prezident birbaşa məsuliyyət. Çünki bizdə prezident respublikasıdır, bizdə parlament respublikası deyil ki, prezident nominaldır və biz deyə bilərik ki, prezidentin buna nə dəxli var məsələn? Əslində, yox, birbaşa bütün məsələlər nə baş verirsə ölkədə birbaşa prezidentin məsuliyyətidir. Qaçılmazdır, yəni birinci qurum sistemində. Yer gəlmişkən, deyim ki, Dövlət Gömrük Komitəsi ötən 9 ay ərzində 4 milyondan çox gömrük yığdığını elan edib. Yəni, hansı ki, elə bir pambıq planda olurlar? İş ondadır ki, o nailiyyət deyil ki, sən daha çox yığmısan. Bəyən bizdə, o bilirsiniz mi, açan çoxalır, biz deyə bilərik ki, çoxalıb bir. O vaxt ki, deyək ki, mal dövriyyəsi genişlənir, çoxalır, malların dövriyyəsi, məsələn, ölkə mal gəlir, ölkədən mal çıxır. Var mı bu? Tənəzzül də hər yerdə. Nə tər olur bilək? Dünya tənəzzüldür, bizdə də tənəzzüldür və biz də qeyd edirik və prezident də çıxış edir, onu deyir ki, adı bütün dünyada tənəzzüldür, vəziyyətdir, ona görə təsir edir. Və nə tər olur ki, belə bir vəziyyətdə sənin kömürük vergilərin çoxalır? O deməkdir ki, bir tərəfdən sən o gizlədilmiş kömürük sumarın bir hissəsini illegallaşdırırsan, bir. İkincisi də ki, rüsumları çoxaldırsan ki, və sonuncu qərarlar yenə biz gördük ki, daha çox vətəndaşdan vəsait almaq və büdcəyə yönəltmək. Budur da sənin siyasətin. Mehman müəllim, son olaraq bu, bilirsiniz ki, amnistiya aktı elan olunub, zəfər günündən bağlı, o məsələyə də toxunmağınızı istərdim. Bu amnistiyada sizcə ədalət təmin olunacaqmı? Yəni, burada da hər hansı bir rüşvətdən söhbət gedə bilərmi? Əlbəttə gedəcək, bu məmləkətdə korrupsiyon ölkə, şəffaf ölkə deyil. Mən yenə qeyd etmək istəyirəm ki, cəmiyyətlə hakimiyyət arasında heç bir demək var ki, təmas yox. Harada biz gördük ki, kimlərsə yığdılar, müzakirə elədilər, bu amnistiyanızı tədbiq olunca. Harada vətəndaş cəmiyyətinin nəzarəti bu prosesin üstündə? Ümumiyyətlə cəmiyyətin prosesi. Haradan biz bilək ki, bu ədalətli deyil. Hər şey qapalıdır və s. Ümumiyyətlə, bu pensiyar sistemdə olan mövcud vəziyyət, əmən o, onun nəzərində olan məsələlərdə vəziyyət durum nətərdir? Amma hamı bilmir ki, vəziyyət nədir? Mən özüm o naddan keçmişəm də, mən görmüşəm də, özüm şahidiyəm də. Nə var ki orada? Nə müsbət ola bilir orada? Belə-belə vəziyyətdə. Ona görə də bu amnistiyadan əlbəttə ki, necə növbət o birisi amnistiyalardan da başqa, bundan sünni istifada deyəcəklər. Kim deyək ki, hörmət elədi deməli çıxa biləcək, sorq qazılacaq, kim yox və s. baxacaq var. Yəni, yanaşma subyektivdir. Burada objektiv bir şey gözləmək lazım deyil. Siyasi məhbusların əhv olunacağı sizcə mümkündür mü? Yox, siyasi yox. Məndə olan məlumata görə siyasalar çox az düşür orada. Demək var ki, yoxdur. O da bir münasibətdir, göstəricidir. Yəni, siyasi oponentlərə qarşı. Çox sağ olun, Mehman müəllim, təşəkkür edirəm. Buyurun.